2024-cü ilin fevral ayının sonunda dolların beynəlxalq banklararası məlumat transferi və ödəniş sistemi vasitəsilə qlobal hesablaşmaların strukturunda xüsusi çəkisi 46,56 faizə qədər azalıb. RTV Publikasiyası istinadən xəbər verir ki, bu rəqəm ötən ilin iyulundan bəri ən aşağı göstərici olub. Yanvar göstəricisi ilə müqayisədə fevralda əldə olunan nəticə 0,8 faiz azalıb. Dolların payının azalmasına baxmayaraq Amerika valyutası qlobal ödəniş sistemində ən populyar olaraq qalır. Avropa populyarlığı baxımından ikinci yerdə qərarlaşıb. Son qış ayında Swift vasitəsi ilə qlobal ödənişlərin strukturunda Avropa valyutasının payı 0.23% bəndə artıb və 23.25% səviyyəsinə çatıb. Bu müddət ərzində Britaniya funt sterlinqinin beynəlxalq ödəniş sistemindəki payı 0.2% azalıb və 6.9% düşüb. Fevralda Çin yuanının payı 0.51% azalıb və 4% təşkil edib. Bu müddət ərzində Yapon yeninin payı əksinə 0.17% artıb və 3.73% səviyyəsinə çatıb. Ən populyar 10 valyutaya həmçinin Kanada, Avstraliya, Hongkonq və Singapur dollarları, eləcə də Tayland bahtı daxildir. Swift vasitəsi ilə qlobal hesablaşmaların strukturunda Avronun payı 2023-cü ilin avqust ayından etibarən tarixi minimuma yaxın olmaqda davam edir. Ötən ilin son yay ayının sonunda Avropa valutasının payı 23.2% düşüb. Belə aşağı göstəricilər bütün müşahidələr tarixində qeydə alınmayıb.